ABŞ prezidenti Joe Biden Türkiyədə keçirilən seçkilərə münasibət bildirib. Yeni Avaz TV xəbər verir ki, o bu barədə Amerikanın səsinə danışıb. Biden jurnalistin seçkilərin nəticələri ilə bağlı iqtidar və müxalifət arasındakı fikir ayrılığının olması ilə bağlı sualını belə cavablandırıb. Stat. Bu doğrudur, heç bir məlumat almamışam. Bu situasiya tanış gəlir, elə deyilmi? Ümid edirəm ki, kim qazanırsa qazansın, dünyanın o hissəsində bu olmasa belə yetərincə problem var. Statın sonu. Qeyd edək ki, Türkiyənin Yüksək Seçim Qurumunun açıqladığı son məlumata görə, prezident seçkilərində Rəcəb Tayyib Ərdoğan 49,4%, Kəmal Kılıçdaroğlu 44,96%, Sinan Oğan 5,2%, Məhərrəm İncə isə 0,44% səs toplayıb.